أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Sizlerden ölenlerin koyup gittiği zövceler 4 ay 10 gün gözlemelidirler. Onların gözləmə müddəti bitərkən, şəriyyətə müvafiq qayda üzrə özləri barədə etdikləri işə görə sizə günah sayılmaz. Allah nə etdiklərinizdən xəbərdardır. Qadınlara elçi göndərmək istəyinizi işarə ilə bildirməkdə və ya ürəyinizdə gizlətməkdə sizə heç bir günah yoxdur. Allah bilir ki, siz onları xatırlayacaqsınız. Lakin onlarla gizlicə vədələşməyin. Onlara yalnız şəriyyətə müvafiq qayda üzrə söz deyin. Gözləmə vaxtı başa çatmayıncaya qədər nigah etmək qərarına gəlməyin. Bilin ki, Allah sizin qəlblərinizdə olanları bilir. Ondan qorxun. Bilin ki, Allah bağışlayandır, rəhimlidir. Sizlərdən ölən və özündən sonra zövcələr qoyub gedən kimsələr, zövcələrinə bir ilin tamamına dək evlərindən çıxarılmamaq şərti ilə baxılmasını vəsiyyət etməlidirlər. Əgər onlar öz istəkləri ilə çıxıb getsələr, şəriyyətə müvafiq qayda üzrə özləri barəsində etdiklərinə görə sizə günah gəlməz. Allah qüdrətlidir, müdrikdir.